Azərbaycanda səhiyyə işçilərinin 90%-ə qədəri vaksinasiya olunub. Bir az xəbər verir ki, bu haqda briefingdə Səhiyyə Naziri səlahiyyətlərini müvəqqəti icra edən Teymur Musayev deyib. O bildirib ki, təhsil sektorunda çalışanların da əksəriyyəti peyvənd etdirib. Çarpayı rejimində yatan COVID-19 virusunu yoluxanların sayı azalır. Bugünkü briefingdə vaksin strategiyasının növbəti mərhələsini elan edəcəyəm. Vaksinin mövsümü xarakter daşıdığı da deyilir ola bilsin ki, növbəti fəsillərdə yenidən vaksinləməyə ehtiyac duyulsun. Ölkəmiz vaksin istehsalçıları ilə daimi əlaqədədir və vaksinlər alınaraq Azərbaycana gətiriləcək. Bizim ölkəmizdə istifadə olunan bütün vaksinlər təhlükəsizdir. Mayın 10-dan etibarən 18 yaşına çatmış Azərbaycan vətəndaşları vaksin oluna bilər.